Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədovanın Pirəkeşgül kənd sakinləri ilə səyyar qəbul oldu. Görüşdən əvvəl Pirəkeşgül kənd orta məktəbin ərazisində şəhid Elçin Süleymanovun xatirəsini əbədiləşdirmək üçün ucaldılan abidəsi önünə tər çiçəklər düzüldü. Azərbaycanın bütövlüyü uğrunda canından keçən bütün şəhidlərimizin xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Tədbirdə çıxış edən İradə Gülməmmədova rayonun kənd və qəsəbələrində yaşayan əhali ilə mütəmadi olaraq görüşlərin keçirildiyini, səyyar qəbulların bundan sonra da davam edəcəyini vurğuladı. Bildirdi ki, bu görüşlərin əsas məqsədi ortaya çıxan problemlərimizin tez bir vaxtda araşdırılması və onların həlli istiqamətində addımların atılmasından ibarətdir. Rayon rəhbəri Abşeronda son 10 ildə həyata keçirilən quruculuq abadlıq işlərindən danışdı. Vurğuladı ki, rayonda 50-yə yaxın bağça və məktəb binası tikilərək istifadəyə verilib. Kəndlər arası yol infrastrukturu yenilənib. Həmçinin əhali fasiləsiz təbii qaz, elektrik enerjisi və su ilə təmin edilib. Görüşdə diqqətə çatdırılıb ki, bu istiqamətdə həyata keçirilən işlər davamlı olacaq. Yeni salınan məhəllələrin lazımı kommunikasiya xətləri ilə təmini ilə bağlı mühüm addımlar atılacaq. Abşeronun bütün kənd və qəsəbələrində olduğu kimi Pirəkeşgül kəndində də əhali sayının artdığını, ona görə də müəyyən tələbatların yarandığını, onların da qarşılanması üçün lazımı tədbirlərin görüldüyünü vurğulayan İradə Gülməmmədov kənd ərazisində yeni məktəbin fəaliyyət göstərdiyini, uşaq bağçasının isə inşasının davam etdiyini bildirdi. Aparılan inşa işlərinin sürətləndirilməsinin vacibliyini qeyd edən icra hakimiyyəti başçısı, kənddə yeni salınan yaşayış məntəqələrinin bəzilərində içməli su probleminin olduğunu, lakin problemin həlli üçün tədbirlərin həyata keçirildiyini də dedi. Daha sonra kənd sakinlərinin şikayət və təklifləri dinlənildi. Çıxış edənlər rayon icra hakimiyyəti başçısının kənd və qəsəbələrdə səyyar görüşlərinin keçirilməsinin əhəmiyyətini vurğuladılar. Əhali tərəfindən irəli sürülən təkliflərinin reallaşmasında və problemlərin həll olunmasında müstəsna köməklik etdiyini bildirdilər. Abşeron rayonunda eləcə də Pirəkeşgül kəndində aparılan quruculuq və abadlıq işlərinə görə təşəkkür edən sakinlər içməli su xətlərinin dəyişdirilməsinə, evlərə su sayğacının quraşdırılmasına, kənd ərazisinə suvarma suyunun çəkilməsinə, mənzillərə verilən elektrik enerjisinin gücünün artırılmasına, yeni salınan məhəllələrdə daxili yolların abadlaşdırılmasına böyük ehtiyac olduğunu dedilər və bu istiqamətdə köməklik göstərilməsini xahiş etdilər. Sakinlər tərəfindən qaldırılan məsələlərin mümkünləri elə yerindəcə həll olundu. Müəyyən vaxt və vəsait tələb edən digər məsələlərin həlli istiqamətində isə aidiyyatı qurumlara müvafiq tapşırıqlar verildi. Gülü Əliquliyeva, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.